Təhsil Nazirinin açıqlama. Ali təhsil haqqında qanun layihəsinin hazırlanması üçün Ali təhsil müəssisələrinin alınan təkliflər Təhsil Nazirliyində müzakirə edilib. Təhsil Nazirliyi ilə Milli Məclisin Elm və Təhsil Komitəsi arasında yeni qanun layihəsinin hazırlanması istiqamətində davamlı müzakirələr aparılmaqdadır. Pravda Azın xəbərinə görə bunu Təhsil Naziri Emin Əmrullayev deyib. Hesab edirik ki, hazırlanacaq qanun ali təhsil sisteminin beynəlxalq təcrübəyə uyğunlaşdırılması, digər təhsil pillələri ilə çevik əlaqələndirilməsi, ömür boyu təhsili təmin etməsi, tələbə yönümlü tədrisin təşkili keyfiyyətə nəzarət mexanizmlərinin tətbiqi üzrə ən müasir konsepsiyaları özündə ehtiva etməlidir, nazir bildirib.